Ermənistan Silahlı Qüvvələrinin 11 yanvar günü orta saatlerinden itibaren başlattığı təxribata cevap olarak Azərbaycan ordusunun əskərləri dövlət sərhədinin Kəlbəcər rayonu istiqamətində düşmənin iki postunu dağıdı. Oxuazda istinadla haber verir ki, əskərlərimiz 8 nəfər düşmən hərbi qulluqçusunu məhv edib. Görünən odur ki, son günlər baş verən hadisələr fonunda KTMT-yə müvəqqəti sədirlik edən Ermənistanın baş naziri Nikol Paşinyan eyforiyaya qapılıb və verdiyi qərarların məsuliyyətini dərk etməyəcək dərəcədə başını itirib. Lakin Azərbaycan ordusunun sayıqlığı hər zamanki kimi yüksək səviyyədədir və bundan sonra bir əskərin əvəzinə ən az 8-10 erməni hərbçisi məhv ediləcək. Ermənistanın hərbi siyasi rəhbərliyi təxribata cəhd edərkən mütləq bu nüansı göz önünə almalıdır.